Onlar 150 nəfərlə heç vaxt getməyəcək. 150 nəfərlə heç vaxt. Yox, mən... O tərəfdən baxanda alxaslı zad var bizdə. Oradan yel elə sıldırımdır ki, yalnız gələcəklər bu tərəfə. Onlar o qorunun üstü ilə alxaslı üstü. Yəni gələcəklər çıxarlar. Əbi sakin, sakin. Aylara baxmayaraq kimin kim olduğu bilinir, xalq hamını tanıyır və kimin kim olduğu zaman da bilinir. Allah qoysa, yaxın vaxtlarda bilinəcək ki, kim nə qədərin sahibiymiş, kim nə məsəcə qurulur. Mən